Hər kəsə salam, çayın kənarında çox dadlı gedən şokolada keksi resepti paylaşıram. 2 ədəd yumurtaya yarım stəkan şəkər əlavə edib mikserlə çalacağım. Üzərinə 1 stəkan süd. Yarım stəkan duru yağ. 3 yemək qaşığı kakao əlavə edib mikserlə çalacağım. Kütlə yaxşıca qarışdıqdan sonra üzərinə 1 paket vanil, 1 paket qabartma tozu, 1 stəkan unu əlavə edib topaq qalmayacaq şəkildə qarışdıracağım. Keks xəmirini yağlı çağı sərdiyim formalara bölüşdürürəm. Sonda üzərinə damcı şokolad səpirəm. Qızdırdığım 150 dərəcəli sobada keksləri bişirirəm. Kekslərin üzəri qabarıb çatlarına dək bişirəcəyəm. Keksin bişməyini diş söpü ilə yoxlayıram. Kekslər bişdi, soyduqdan sonra servis edə bilərsiniz. Bol şokoladlı, çox ləzzətli, yup yumuşak kekslər alında hazırlayacaq olan hər kəsə nuş olsun.